Aylin xanım, başqa hansı şeiri demək istəyirsən? Başqa anamın şeirini demək istəyirəm. Onda hələ uşaq idim körpəcə. Hər gün sevib, əzizləyən çox idi. Onda hələ balacaydı saçlarım. Ələ gələn hörüklərim yox idi. Onda elə həvəsli idim hər şeyə. Böyük-böyük çəkmələrlə gəzərdim. Anam görüb danlayardı hər dəfə. Gözlərimi bulaq edib, küsərdim. Sonra məni evimizdən bir nəfər yamanca tez böyütməyə can atdı. Öldürdü o bax balaca uşağı, əvəzinə böyük qadın yaratdı. Sonra bir də ayıldım ki, yaş ötür. Gün axtardım içimdəki buz üçün. İndi hər şey yolundadır. Fəqət mən darıxmışam o balaca qız üçün. Ah qayıdıb bir gün uşaq olaydım, bir gün açıb sonra yenə solaydım, Şəhriyar yada düşdü.